Heydər bəy, girişdə vurğuladım biraz sağlıq durumu ilə bağlı müəyyən problemlər. Ümid edirəm ki, bu problemlər sizin Naxçıvan gündəmini nəzarətdə saxlamağınıza mane olmayıb. Naxçıvanda nə var, nə yox? Naxçıvan'da çok ciddi bir prosesler gedir. Yani ben de elde edildiğim malumata göre hatta Naxçıvan'ın canişini Fuad Nəcəfli Efendi deyilen adam yığıb öz komandasını başına ve onlarla vidalaşıb hatta yani ben de olan malumat belədir. Naxçıvan'da bilirsiniz bu yaxınlarda o şey, yani belə deyək Azərbaycan hakimiyyəti Naxçıvanın 2027-ci ilə qədər o inkişafı üçün bir qanun, bir o proqram hazırlamışdı. İndi məlum olur ki, o proqramın heç birisi yerinə yetirilməyibdi və Canişin Əfəndi verdiyi müsahibələrdə gələn ildən başlayaraq öz səhvini düzəldəcəyini bildirir, bunu açıq şəkildə Ama bildirir. vidalaşır hem de səhvini Ha, söylendi. indi o vidalaşır, məndə olan məlumata görə vidalaşır. Amma təbii ki, indi vidalaşması rəsmi deyil. Nə edir? Özünün səhv etdiyini, bu vaxta qədər eləməli olduğu şeylərin heç birisini eləmədiyini açıq şəkildə bəyan edir və deyir ki, gələn ildən başlayaraq biz bu proqramı həyata keçirməyə çalışacağıq. Ona deyirlər, bu proqram 2022-ci ildən, yəni 23-cü ildən 2027-ci ilə qədər olan proqramdır. Sən niyə hələ 25-dən başlayırsan bunu həyata keçirməyə? Bu nə deməkdir? Bu o deməkdir ki, sən Prezident İlham Əliyevin, sənin üzərində qoyduğu məsuliyyətli işi yerinə yetirə bilmirsən, bu işi bacarmırsan, bu işə can yandırmırsan, ancaq özünün cibini doldurmaq, tayfa toluğunda nə qədər adam var, keyfiyyətsiz adam var gətirib hansısa idarələrdə müdür qoymaq və yaxud nazir qoymaq işindən başqa heç bir işə yaramayıbsan, axı sənə bir ehtimat var idi, bir prezident sənə ehtimat edir, sən isə bu ehtimatdan sui-istifadə edirsən. Mən hesab edirəm ki, Fuad Nəcəflinin taleyi heç də yaxşı olmayacaq. Yəni, niyə yaxşı olmayacaq? Çünki bir ehtimadı doğrultmayan bir məmur kimin artıq o prezidentin yəqin ki, dəftərinə düşübdür. Yəni, ona görə gedir, hər kəsdən üzrxahlıq edir, hər kəsdən vidalaşır. Bu günləri onun bir çox məmurları artıq onun o tələblərini yerinə yetirdiklərinə görə istintaqa cəlb olunublar. Məndə olan məlumatlar belədir. Məsələn, Naxçıvanın Səhiyyə Nazirliyi onun əvəzinə hesabat verir Azərbaycanın müvafiq orqanlarında. Məndə olan məlumatlar bunlardır. Yəni, mən hesab edirəm ki, artıq özünün abrı həyası olsa, indi mən pis mənada demirəm, özünün bir düşüncəsi olsa, elə ərzəsini verər, üzü sulu çıxıb gedər. Amma hələ o da indiyə qədər gözləyir ki, Bakıdan buna desinlər ki, get ərzəvi yaz. Adam gözləməz Bakıdan deyərlər. Adam başa düşər ki, o onun yeri deyil. Onun yeri deyilsə, Məhəmməd Peyğəmbərin bir sözü var, deyir ki, layiq olmadığın yerdə oturma. Sən əgər layiq olmadığın yerdəsənsə, səni ora təyin ediblərsə də oturmayacaqsan. Çıxıb gedəcəksən, üzüsulu gedəcəksən. İndi görünür, üzüsulu getmək bunların kitabında yoxdur belə bir şey. Görünür, Azərbaycan məmurları hələ də o üzüsulu getməyi bacarmırlar. Mən təxrib edirəm, yəni bu prezidentin sənə göstərdiyi bu ehtimat, prezident bir insana ehtimat göstərirsə, onu doğrultmalıdır o insan.